Düşünürüm ki artık dersimize keçid alabilirik. Bugün sizinle biz fair shopping hakkında keçeceğiz. Fair shopping nedir? Bu komandan vasıtasıyla biz nelere bakabiliriz? Onun hakkında size məlumat vereceğim. Ama ilk önce qeyd edim ki, dersimiz sayfa 8.118'den başlayır. Kitabınızdan da bakabilirsiniz bu dersen. Demek Fair shopping nedir? Fair shopping vasitəsilə biz en ucuz marşruta baxa bilərik. Yəni, hər hansısa bir istiqamət üzrə en ucuz qiyməti axtarıb tapmaq istəyirəmsə, məhz bu komandadan rahatlıqla istifadə edə bilərəm. Komanda kodum olacaq Efes. Ardıca istiqaməti göstərirəm. Olsun Bakı. Tarixi göstərirəm. Məsəl üçün 15 oktyabrda Bakıdan olsun Madrid'e. Dönüş tarixini göstərirəm, olsun 20 oktyabr. Və hara qayıdır? Əlbəttə ki Bakıya. Və Bakının kodunu göstərirəm. Daha sonra Enter'i basıram. Komanda biraz uzundur. Əgər çatdırıb yaza bilməyənlər varsa, indi yenidən göstərəcəm burada yuxarı bölmədə. Komandanı çatdırıb yaza bilməyənlər buradan baxıb yaza bilər. Gördüyünüz kimi, mən istiqaməti və tarixi göstərdim və belə bir ekran açıldı. Bu ekranda nələr göstərilir? Gəlin onlara baxaq. İlk növbədə mənə hava yolu şirkətinin ikili kodunu göstərir. Reisin nömrəsini göstərir, gördüyünüz kimi qarşısında. Daha sonra klasları göstərir, yəni hansı klasa məxsusdur. Uçuş tariximi göstərir, gördüyünüz kimi. 15 oktyabr Bakı, Frankfurt, yine 15 oktyabr Frankfurt, Madrid, yani transit reistir. Daha sonra dönüş tarixini gösterir. Qeyd etdiyim kimi 20 oktyabr Madrid, Frankfurt ve 20 oktyabr Frankfurt, Madrid. Yani sistem bana transit reisi gösterir. Eğer bir başa reis olsa ama Bakı'dan Madrid'de bir başa reis yoktu diye sırf bana transitleri gösterir. Daha sonra uçuş saatini gösterir. Bakı'dan 04:20, 07:30 Frankfurt'a çatma saatidir. Daha sonra 13:05 Frankfurt'tan kalkma saatidir. 15:40'da ise artık Madrid'e inme saatini gösterir. Eyniyle de kayıdış saatlerini bana gösterir. Daha sonra haftanın günlerini gösterir. Haftanın günlerini ikili koddan gösterir. Ve daha sonra təyyarənin tipini gösterir. Gördüğünüz gibi her reis üzere təyyarənin tipi qeyd olunub burada. Ve mənə burada tarif fare basis gösterir. Yani tarifin adını gösterir. Yadınızdasa biz sizinle dünənləri tarifleri ekranın oxuyanda tariflerin adını da görmüştük. Ve her bir tarif həmin klasın ilk hərfiyle başlıyor. Mesela çünkü burada bizde K klas olduğuna, kilo klas olduğuna göre, yani ki bütün fare base'in adı K hərfiyle başlıyor. Daha sonra mənə burada yuxarıda ilk növbədə en ucuz qiyməti gösterir, yaşıl renkle ve manat olmakla. Sıralanma en ucuz qiymətdən en bahalı qiymətə doğrudur. Nəzər yetirsəz görərsiniz ki, qiymətlər aşağı endikcə artmağa doğru gedir. Gəlin baxaq. Burada hədsiz çox nümunə göstərilir mənə. Hətta ən bahalısı 780 manatıdır. Deməliyim, belə deyim sizə, indi siz hal-hazırda belə deyim, bizdə trening rejimi olduğuna görə mənə digər hava yolu şirkətlərini göstərmir, yalnız mənə Lufthansa reislərini göstərir, amma real rejimdə sizə bütün hava yolu şirkətlərini tamlığıyla göstərəcək, yəni nümunə sayı daha çox olacaq. Daha sonra diqqət etməli olduğunuz məqamlardan biri. Gördüyünüz kimi burada belə yaşıl rəngdə book yazısı var. İzah edeceğim bu nedir. Daha sonra böyle bir üstəgəl Türkiye komandası var. Biz buna trip kod deyirik. Ve böyle bir D harfi var. Burada detallar yerleştirilir. Hamısını ardarda göstereceğim size. Daha sonra R harfi var. Rules. Yani burada tabii ki kaydalar olacak. Tarifin kaydaları. Ve burada böyle bir plus 3 işareti var. Hatta diğerlerinde bu plus 1,
veya plus 5, yani bu hisler her defa farklı olabilir. Hamsını indi ardıcalıqla size göstereceğim. İlk növbədə gəlin book'dan başlayalım. Bu book o deməkdir ki, mən bu reisi yerlərin mövcudluğu ekranında yenidən açmadan rezervasiya eləyə bilərəm, yəni bronlaşdıra bilərəm. Gəlin baxaq. Sadəcə book etməyim kifayət edir ki, book sözünün üzərində klik etməyim kifayət edir ki, məhz bu reisləri gördüyünüz kimi ekranın sol küncündə mənim üçün götürdüm. Götürdükdən sonra mənə yalnız qalır burada sərnişinin bütün məlumatlarını daxil etmək və qiyməti bərk etmək. Gəlin eləyək. Bunun üçün sadəcə yığacağım. N Mehdiyeva Solmaz. Daha sonra əlaqə vasitələrini salıram. Yani gördüğünüz gibi ben bir daha yerlerin mövcudluğu ekranını açmadım. Eləməz buradan birbaşa həmin yerleri bron edirəm. Daha sonra time limit məlumatını salıram. Detalı. Məsəl üçün burada 15 oktyabrdırsa, gəlin 10 oktyabra qoyaq. Bərk edirəm. Gördüyünüz kimi artıq mənim bronum hazırdır. Sadəcə istəsəm artıq sərnişinin məlumatlarını salıb, pasport məlumatlarını, ödəniş formasını salıb, bu qiyməti bərk edə bilərəm. Yəni bir də ayar edək. Baxın, vendor remark mənə gəldi. Hava yolu şirkəti avtomatik olaraq mənə vendor remarkı göndərir. Halbuki mən, baxın, time limiti qoymuşdum 10 oktyabra özüm üçün, yəni bunu mən görürəm. Amma hava yolu şirkəti mənə məlumat göndərir ki, bu bron yalnız 24 aprelə qədər sistemdə qala bilər. Yəni 24 apreldən sonra avtomatik mənim bu təsdiqlənmiş üzr istəyirəm, təsdiqlənmiş yerlərim, yəni HK olan yerlərim avtomatik HX ilə əvəz olunacaq. Yəni bu yerləri hava yolu şirkəti avtomatik çıxaracaq. Çalışın bu hava yolu şirkətinin sizə göndərdiyi time limiti nəzərinizdən qaçırmayasınız. Yəni yerləri belə məcbur tutub saxladığınız müddətcə də, yəni 24 apreli keçdikdən sonra ola bilər unutmuşsunuz və ya necəsə, hava yolu şirkəti tutub saxladığınız yerlərə görə də sizi cərimə göndərə bilər. Qiyməti yenə də FQBB komandası ilə bərk edirəm. Kariyeri əlavə edirəm. Məndə hal-hazırda Lufthansa hava yollarıdır. Aha. Gördüyünüz kimi eyni qiyməti mənə verir sistem. 693 manatdır. Bir şey diqqət edin. Məsəl üçün, mənə burada hal-hazırda bütün istiqamətlərdə bagaj vermir. İstəsəm, hal-hazırda bu biletə bagajı da əlavə eləyə bilərəm. Təbii ki, əgər sərnişin də bunu istəyirsə, 52 daxildir, 8 kilo gördüyünüz kimi yazıb, amma bagaj daxil deyil. Gəlin bagajı da əlavə edək. Bagajı əlavə etmək üçün yenə qiymətin üzərinə klik edirəm. Və belə bir pəncərə açılır. Bu pəncərədən istəsəm, bagajı da əlavə edə bilərəm. Amma qeyd edim ki, artıq mən bagajı əlavə edən zaman qiymət avtomatik dəyişəcək. İndi görəcəksiniz. Bütün reislər üzrə əlavə edirəm bagajı. Percot edirəm. Və gördüyünüz kimi, artıq mənim qiymətim dəyişdi oldu 803 manat. Baxın, burada 693 manat idi bagajsız, bagajlı isə olacaq
800 3 manat. İstəsən bu bagajı bəlkə də bilərəm, istəsən bagajsız da qiyməti bəlkə də bilərəm. Yəni bagajdan olan qiyməti götürək. Bagajlı qiyməti götürmək üçün sadəcə rebook edirəm. Və bəlkə edirəm. Aha, qiyməti bərk etmədi, çünki məndə burada həm bagajsız qiymət var, həm də bagajlı qiymət. Ona görə bagajsız qiyməti ilk öncə silirəm. Onun üçün ulduz FF edirəm. Birinci bagajsız olan qiyməti siləcəm. Gördüyünüz kimi 693 olan. Silmək üçün istifadə edəcəyim komanda olacaq FX1. Bərk edirəm. Aha, sistem yenə məndən ayar tələb edir. Gəlin, eyni prosesi bir də başdan edək. FQB1, LH. Aha, gəlin bagajı götürək. Bagajsız da əslində bəlkə də bilərəm. Əgər sərnişin bagajı istəmirsə, sadəcə imzamı salıram və yer komandası ilə bərk edirəm. Rebook edirəm yenə. Bərk edirəm. Okey. Birinci qiyməti silirəm. Bərk edirəm. Əmin edirəm ki, buranım yenilənsin. Baxın. Sistem bagajlı qiyməti mənim üçün artıq bərk etdi. Amma istəsən bagajsız qiymətdə bərk edə bilərdim. Gördüyünüz kimi artıq bagaj sistemdə var və mənə sistem nəyi göstərir? Göstərir ki, bərk etdiyim bu qiymət 22 aprel tarixinə qədər qüvvədədir. Mütləq şəkildə bu hissədə diqqət yetirək ki, məsləhət görmədim ki, hər də sərnişinə bilet bron edən zaman həmişə ona bildirəsiniz ki, bu qiymət yəni hansı tarixə qədər qüvvədə olacaq, onu mütləq şəkildə göstərin. Qeyd edin, olur bəzən agentlər qiyməti demir, sabahsı gün qiymət dəyişəndə artıq sərnişin qiymətin dəyişməyinə görə etiraz edir ki, yəni mən bu qiymət, mənə bu qiymət demişdiniz, amma bugün bir başqa qiymət deyirsiniz. Aha. İndi isə gəlin qaydaq yenidən EFS bölməsinə, orada digər olan əlavələri də sizə göstərim. Bunu ignor edirəm. Əvvəlki komandaya qayıtmaq üçün sadəcə bura klik edib, EFS olan komandanı səndədirəm. Və ya istəsəm əllə yenidən də yığa bilərəm, amma hazır artıq burada yığılmış komanda var deyə send etməyim kifayət edir. İndi isə gəlin, bu trip koda baxaq. Bu trip kod bizdə nə işə yarayır? Bu trip kodun ən başlayacaq xüsusiyyətlərindən biri ondan ibarətdir ki, əgər siz, məsəl üçün, sərnişinə bütün bu reisləri göndərmək istəyirsinizsə, bunları bir də əllə yığıb, maildə göndərməyə ehtiyac yoxdur və ya kopyalayıb göndərməyə ehtiyac yoxdur. Sadəcə bu trip kodun üzərinə bir dəfə klik edirsiniz. Məsəl üçün, gəlin bir başqa reisi də götürək, məsəl üçün, olsun növbəti. Daha sonra burada bizə iki tranzitli reislər də verir, görün. Buradan uçur, deməli, Bakıdan uçur Frankfurt'a, Frankfurt'dan Madrid'ə. Madrid qaydanda isə Madrid'dən Münih'a uçur, Münih'dən Frankfurt'a, Frankfurt'dan isə Bakıya. Əgər siz bu reisini də birin göndərə bilərsiniz, əgər ona uyğundur. Mən inanmıram ki, iki tranzitli reisi sərnişin üstəsin. Mən bu iki reisi seçdim. Yəni, siz soruşa bilərsiniz ki, bu seçdiyim reislər harada toplanır. Yadınızdadırsə, dərsimizə başlayan ilk ərəfələrdə iştirakçılardan biri məndən soruşmuşdu ki, bu sağ küncdə aşağıda olan komandalar nə işə yarayır, nələrdir? Məhz burada olan, gördüyünüz kimi, TQ komandası var, hansı ki biz ona trip kod deyirik. Ora klik etsəm, mənim seçdiyim bütün reislər orada toplanır.
Gəlin baxaq. Gördüyünüz kimi ora klik etməklə belə bir pəncərə açılır və mənim bütün seçdiyim reislər artıq burada toplanır. Baxın. Seçdiyim ilk reis, daha sonra ikinci reis. Yəni mən nə qədər reis seçsəm, trip kod vasitəsilə hamısı bu pəncərədə toplanacaq. Daha sonra select all option edirəm. Action bölməsinə klik edirəm. Və belə bir pəncərə açılır. Məhz bu bölmədən mən bütün bu yığdığım reisləri sərnişinin e-mail adresinə göndərə bilərəm. Və ya soruşa bilərəm, olur ki, bəzən qiymət dəyişikliyi də eləmək istəyirik biletin üzərində. Bunun üçün nə etməliyim? Onu da sizə göstərəcəm ətraflı şəkildə. Gəlin, mail adresimi yazaq. Burada siz sərnişinin e-mail adresini yaza bilərsiniz, amma daha yaxşı olar ki, birinci öz e-mailinizə gəlsin, daha sonra sərnişinə send edəsiniz. Öz e-mail adresimi yazıram. Biraz uzundur. Və proceed edirəm, gördüyünüz kimi. Yəni, burada əlavə nəyəsə doldurma ehtiyacı yoxdur, sadəcə e-maila göndərmək istəyirsinizsə. E-mail adresini yazıb proceed edirsiniz. Gəlin e-mailimi açaq. Hal-hazırda biz training rejimində olduğumuza görə ola bilsin ki, mail mənə biraz geç gəlsin. Mən ona görə sizə bir başqa nümunəni göstərəcəm ona kimi. Mail, bu göndərdiyiniz bronlar e-mail adresinizə necə gəlir? E-mail adresinizə bu formatda gəlir, gördüyünüz kimi. Burada bütün məlumatlar yer alıb, reisin saat, terminallar və s. bütün məlumatlar burada öz əksini tapır. Hətta qiymət bölməsi belə burada öz əksini tapır. Düzdür, indi hal-hazırda burada Bakıdan Frankfurta, Frankfurtdan Amsterdam, Amsterdam'a olan reisdir. Mənim seçdiyim reis də Madrid idi. Sadəcə bizdə belə deyək də training rejimi olduğuna görə maillə geç gələ bilər. Onu da qeyd edim. Sadəcə göstərmək istəyirdim ki, maillə bronlar hansı formatda gəlib çatır. İndi isə ən maraqlı məqamı sizə göstərəcəm. Hansı ki, mənim də ən sevdiyim hissələrdən biridir. Gördüyünüz kimi, ekranın sağ küncündə yuxarıda belə bir map işarəsi var. Bu map işarəsinə mən klik etsəm, yalnız bir dəfə klik edirəm, onu da qeyd edim. Gördüyünüz kimi, belə bir xəritə açılır. Hansı ki, həmin seçdiyim uçuş istiqaməti məhz bu xəritədə öz əksini tapır. Hansı ki, olur bəzən sərnişinlərimiz ki, bilmək istəyir ki, onların reisi hansı istiqamətdə uçacaq, haradan təyyarə hansı ölkələrin üstündən keçəcək, olur elə sərnişinlərimiz. Hətta mənim özümə də çox vaxt maraqlı olur ki, uçuş istiqamətim hansı istiqamətdə olacaq. Baxın, deməli, Bakıdan uçur. Hətta Kiyevin üzərindən keçir, Poçanın üzərindən keçir, gəlir Frankfurta. Frankfurtdan isə uçur birbaşa İspaniyaya, Madridə. Hətta gördüyünüz kimi uçuş istiqamətində göstərir. Qayıdış reisi də eyni ilə, deməli, Madriddən uçur Frankfurta, gördüyünüz kimi burada hətta Lüksemburgun üzərindən keçir. Qayıdanda isə Frankfurtdan Bakıya. Gördüyünüz kimi Zagreb'in, Xorvatiyanın, Türkiyənin üstündən belə keçib Azərbaycana gəlir. Eyni ilə digər reislərin də uçuş xəritəsinə baxa bilərəm. Sadəcə üzərinə klik edirəm. Hal-hazırda burada eyni istiqamət olduğuna görə eyni cür göstərir. Məsələn, burada bizdə iki tranzitli reislərimiz var idi. Məsələn, gördüyünüz kimi
bütün uçuş xəritəsini sizin üçün göstərir. Hətta belə bir şey eləyə bilərsiniz. Bu uçuş xəritəsini screen edib, mail vasitəsilə həmin drona yapışdırıb sərnişinə mail ilə göndərə bilərsiniz. İndi onu da sizə göstərəcəm necə etmək olar. Kompüterdə quiz axtarış bölməsindən bir dəqiqə mən şrifti dəyişim. Burada nojnitsi bölməsi var, hansı ki qayçıdır. Onu seçirsiniz və sizdək düyməsinə basıb, gördüyünüz kimi baxın, belə xəritəni bu uçuş istiqamətini kəsib, yəni screen edib. Sadəcə kopyalamağınız kifayətdir ki, sərnişinə onu göndərəsiniz. Bir dəqiqə. Aha, baxın, indi kopyalayacağım. Kopyalayıram və gəlin, maili açaq, preslayt eləyirəm, göndərirəm, məsələn, hər hansısa bir mail olsun elə, gəlin mənim özüm mailimə göndərək və gördüyünüz kimi bronum buradadır və həmin şəkli burada qoyuram və beləliklə sərnişinə xəritə ilə birlikdə bronları da göndərə bilərəm. Yəni sərnişin çox rahatlıqla uçuş istiqamətinə də baxa bilər. Və göndərirəm. Daha sonra qayıdıram. Geri qayıtmaq üçün burada belə bir ox işarəsi var. Ona klik edib geri səhifəmə qayıda bilərəm. Daha sonra sistemdə bizdə burada belə bir D hərfi var, hansı ki detal bölməsidir. Bu detal bölməsinə klik etsəm, mənə reisin qiymətini, taksları və s. bütün məlumatları mənə göstərir. Məsələn üçün, baxın, hətta uçuş saatını da mənə göstərir. Bakıdan Madridə nə qədər vaxta çatır, Madriddən Bakıya nə qədər saat sərf eləyir. Daha sonra bu belə deyə də qiymətin yalnız bir böyük sərnişinə məxsus olduğunu göstərir. Daha sonra baxın, burada isə mənə yenidən total qiyməti göstərir və burada mənə ayrıca taksları falan bütün məlumatları göstərir. Yenidən detal bölməsinə klik edirəm və səhifəni dəyişirəm. Daha sonra burada rules bölməsi var, hansı ki bizim üçün həmin tarifin qaydalarını göstərir. Gördüyünüz kimi R hərfinə bir dəfə klik etdim. Mənim üçün belə bir səhifəni açır, belə bir bölməni açır. Yalnız belə deyək, istiqamətin üzərinə, bu yaşıl olan istiqamətin üzərinə bir dəfə klik etməklə mənə tariflər ekranını açacaq. Aha, bir dəqiqə. İnternet biraz zəifdir deyə gecə açır. Gözləyək. Bir dəqiqə. Aha, baxın, açdı. Gördüyünüz kimi bir dəqiqə. Gördüyünüz kimi bütün qaydaları mənim üçün açıb. Buradan bütün qaydalara yenidən baxa bilərəm. Həmin tarifə şamil olunan bütün qaydalar burada öz əksini tapıb. Hətta 16-cı paraqraf da burada var. Cərmələr haqqında olan məlumat, necə dəyişmək, necə qaytarmaq olar, o haqqda məlumatlar var. Yəni, çox rahat bir sistemdir. Yəni, sadəcə bir də üzərinə klik etməklə bütün məlumatları ala bilərsiniz. Geri qayıtmaq üçün sadəcə back to pricing option edirəm. Back to pricing üzr istəyirəm. Aha. Biraz internet çox zəifdir. Nəsə məndə bugün çox gec qayıdır. Aha.
İstesem eyniyle geri dönüşün de kaydalarını okuyabilirim. Daha sonra burada gördüğünüz böyle bir plus 3 işareti neyi gösterir? Onu size göstereyim. Üzerine klik edirəm bir dəfə. Bu gösterir ki, yəni 693 manata mənə əlavə 3 variantı da təqdim edir. Sadəcə diqqət etsəz görəcəksiniz ki, burada reisin saatları bir-birindən fərqlənir. Məsəl üçün, burada ikinci reisim 13.05'de qalxırsa, növbəti nümunədə 17.10'da qalxır. Yəni istəsəm sərnişinə bu bronları da, belə deyim, bu rezervasiyaları da göndərə bilərəm. Bron deyil, belə deyim, reisləri. Onun üçün də yenidən trip kodun üzərinə klik etməyim kifayət edir. Daha sonra sizə hansı komandanı göstərəcəyim, gəlin kitabda baxaq. Siz istəsəz iki sərnişinə də baxa bilərsiniz. Hətta uşaq qiymətinə də, infant qiymətinə də baxa bilərsiniz. Məsəl üçün, kitabda burada belə bir cədvəl var. Orada bütün komandalar öz əksini tapıb. Bir dəqiqə tapım. Gördüyünüz kimi, mənim etdiyim bütün komandalar burada da yenidən öz əksini tapır. Yəni, istəsəz bagajda əlavə edə bilərsiniz birbaşa FS komandası vasitəsilə. Bronda edə bilərsiniz. Baxın, burada əlavə komandalar var. Uşağı necə baxmaq olar? Yenə FS komandasını götürürsünüz. Burada istiqamət Moskvadır. İyun ayının 1-i, Frankfurta dönüş tarixi isə 10 iyun və yenidən Moskvaya. Sadəcə üstə gəl işarəsi qoyub, ulduz qoymaqla child-ı salmağınız kifayət edir. Child və yaşı. Daha sonra, məsəl üçün, burada ikinci komanda var. 4 sərnişindir. Onlardan ikisi böyük, biri child, biri isə infantdır. Gördüyünüz kimi, belə bir uzun, düzdür, uzun komandalardır. Yadda saxlamaq biraz çətindir, amma baxıb, kitabdan baxıb istifadə edə bilərsiniz. Daha sonra burada nə var idi? Belə, yəni bütün komandalar kitabda qeyd olunub. Hətta biznesə baxa bilərsiniz. Biznes klasan ən ucuz marşrutuna. Kitabda bütün qaydalar öz əksini tapıb. Daha sonra bugün sizə göstərmək istədiyim növbəti komandalardan biri məhz növbələr bankı ilə əlaqəlidir. Növbələr bankı nədir? Ora necə giriş edə bilərik? Hansı funksiyanı yerinə yetirir? Belə deyim, növbələr bankı artıq işləyən agentlər bilir, məlumatlıdır. İşə gələn zaman ilk yoxlamalı olduğunuz bölmələrdən biridir. Hansı ki, hava yolu şirkətindən reislə bağlı hər hansı bir dəyişiklik olarsa, reislə olarsa, saatı dəyişərsə və s. bütün məlumatlar məhz növbələr bankında yığılır. Bunun üçün növbələr bankına giriş etmək üçün istifadə edəcəyim komanda olacaq QCA və Enter-i basıram. Gördüyünüz kimi, gəlin bir dəqiqə kitabda da göstərim sizə həmin dərsi, bir dəqiqə sizə daha aydın olsun. Deməli, növbələr sistemi bizdə başlayır səhifə 9.134-dən. Gördüyünüz kimi, növbələr 0-dan 25-ə qədər sıralanır, əsas növbələrdir və hər bir növbənin öz funksiyası var. Məsəl üçün, burada əsas növbələrdən biri bizdə bir dəqiqə göstərəcəm. 23-cü sırada olan növbələr bölməsidir. Hansı ki, əgər reisin, belə deyək də, reis ləğv olarsa və yaxud da ki, statusu dəyişərsə, HK statusu dəyişib HK olarsa, onunla bağlı məlumat 23-cü bölməyə gəlir. Daha sonra wait listlə bağlı olan bölmə var bizdə. Sonra, məsəl üçün, TAU haqqında məlumat var 10-cu sırada. Əgər sərnişinə yer seçimi etmişsə, onunla bağlı gələn
məlumat növbəsi var. Məsəl üçün, ikinci sıradadır o. Hal-hazırda məndə sistemdə, deməli, yer seçimi ilə bağlı gələn xəbərdarlıq var. Daha sonra vendor remarkla bağlı gələn məlumat növbələr bankı var. Belə deyək, bütün növbələr bankı gördüyünüz kimi sıralanır. Bunlar onların sıra nömrəsidir. Qarşısında isə həmin növbədə nə qədər sorğu olduğunu göstərir. Məsələn, hal-hazırda məndə vendor remarksda bir sorğu olduğunu göstərir. Hər hansısa bir növbəni açmaq üçün üzərinə yalnız bir dəfə klik etməyim kifayət edir. Gördüyünüz kimi, az öncə yaratdığım, belə deyim, bronun sorğusu gəlir, vendor remark sorğusu gəlir, onu göstərir. Əgər istəyirəm ki, bunu növbələr sırasından silim, onun üçün istifadə edəcəyim komanda olacaq QR. Yəni, bu bronu belə deyim, növbələr bankından silə də bilərəm. Yox, silməyib saxlamaq istəyirəm və növbəti sorğuya keçmək istəyirəmsə, sadəcə ignore etməyim kifayət edir. Əgər ignore etsəm, məni növbəti sorğuya aparacaq. Amma hal-hazırda məndə 16-cı sırada olan növbədə yalnız bir sorğu olduğuna görə məni dəyişməyəcək, olduğu kimi saxlayacaq. Silmə üçün gəlin QR edək. Gördüyünüz kimi off queue yazdı. Yəni, artıq mənim vendor remarksla bağlı olan növbələr bankım artıq təmizlənir. Yəni, yenidən QC-yə yedirəm. Gördüyünüz kimi, artıq 16-cı sırada, 16-cı vendor remarks olan növbələr bankım görsənmir, artıq təmizlənir. Daha sonra digər bölmələrə də artıq daxil olub, baxa bilərəm. Məsəl üçün, burada artıq sırada uçuş segmenti olmayan bronlarım qalıb. Onları da silə bilərəm, hansı ki, artıq mənə lazım deyil. Gördüyünüz kimi, sildikdən sonra mənim növbəti sorğuya aparır. Yox, əgər istəyirəm ki, məsəl üçün, bu sorğum qalsın, sadəcə ignore edirəm. İgnor edirəm, məni növbəti sorğuya aparır. Yenə istəsəm, silə bilərəm, QR edirəm və növbətiyə keçir. Yenə QR edirəm. Növbələr bankına qayıtmaq üçün isə yenidən QCA etməyim kifayət edir. Növbələr bankından çıxış etmək üçün istifadə edəcəyim komanda isə olacaq QXI. Yəni, əgər ignore etsəm, məni növbələr bankından çıxarmayacaq. Növbələr bankından çıxmaq üçün sadəcə QXI komandasını enter basmağa kifayət edir.